Salam hörmətli abituriyentlər, hər vaxtınız xeyir olsun. Bugünkü mövzumuz Afrikanın və Avstraliyanın relyefi ilə bağlı olacaq. İlk öncə biz Afrika materikindən başlasaq, Afrika materikinin sahəsi təqribən 30 milyon kvadrat kilometrdir və sahəsinə görə dünyanın ən böyük ikinci materiki hesab olunur. Avrasiya materiki 4 yarımkürədə yerləşir. Çünki ekvator xətti bu materikin belə təqribən tam mərkəzindən keçdiyi üçün bir hissəsi şimal, bir hissəsi isə cənub yarımkürəsinə düşür. Həmçinin Greenwich meridianı materiki kəsdiyi üçün həm şərq, həm də qərb yarımkürələrində yerləşərək 4 yarımkürədə yerləşən materikdir. Afrikanın biz ucqar nöqtələrinə baxsaq, Afrikanın ucqar nöqtəsi şimalda Tunis ərazisində yerləşən Bensekka, cənubda Cənubi Afrika Respublikası ərazisində yerləşən İynəburnu, şərqdə Somali ərazisində yerləşən Ras Həfon, qərbdə isə Senegal ərazisində yerləşən Almadi burunlarıdır. Afrikanı biz relyef baxımından iki hissəyə bölə bilərik. Alçaq Afrika və yüksək Afrika. Buna keçməmişdən öncə Afrikanın Avrasiyanı ayıran sərhədlərə də baxaq. Afrika ilə Avrasiyanı ayıran sərhədlərə Cəbəli Tariq boğazı, Aralıq dənizi, Süveyş kanalı, Qırmızı dəniz və Babəlməbəd boğazını nümunə göstərə bilərik. Biz yüksək alçaq Afrika dedikdə Afrikanın şimal hissələrini və Afrikanın qərb hissələrini nəzərdə tutacağıq. Yüksək Afrika dedikdə isə Afrikanın şərq və cənub hissələrini nəzərdə tuturuq. İlk öncə Afrikanın şimalına baxsaq, Afrikanın şimalında cavan dağlardan olan Alp-Himalay qırışıqlıq hissəsinə aid olan, geosiklinal zonasına aid olan Atlas dağları nümunə göstərə bilərik. Atlas dağları cavan dağlardır. Kaynazo erasında Alp qırışıqlığında yaranmışdır. Ən hündür zirvəsi Tupkal zirvəsidir. Hündürlüyü 4165 metr. Afrikanın şimal hissəsi əsasən burada ən böyük sahə tutan ərazi Böyük Səhradır. Bildiyimiz kimi həmçinin burada Liviya səhrasını da biz nümunə göstərə bilərik ki, buranın əsas belə deyək səhraları hesab olunur və Böyük Səhra ərazisində biz Əhəqqar yaylası, Tibesti yaylası, Darfur yaylası kimi əraziləri nümunə göstərə bilərik. Həmçinin burada küləklərin fəaliyyəti çox olduğu üçün burada şahid dağlar yaranır. Həmçinin küləklərin təsiri nəticəsində burada eol relyef formaları olan duyunlar, barxanlar, qum təpələri çox geniş formada yayılmışdır. Biz Afrikanın qərb hissəsinə diqqət yetirsək, Afrikanın qərb hissəsi də əsasən düzənlik ərazilərdən ibarətdir. Deməli, qərb hissədə biz burada nümunə kimi göstərə bilərik.